Sun kanalımıza hoş geldiniz. Bugün de bir video ile sizinle beraberiz. Bu videoda biz yeni bir yarışma edeceğiz. Bu videoda bir kutu düzeltmişiz, özümüzle eləmişiz, özümüzün fikirleri. Gördüğünüz gibi üzerinde Cıfı Channel kanalımızın adı ve Superbox, yani Super kutu yazılıb. Deməli biz bunun içerisine nəsə koyacağız. Önünü gösterdik. Önünə bir baxaq. Logomuzu buraya yapıştırmışıq və burada fırçanı bulmaqla. Buradan əlimizi içəri salacağıq, belə. Burada nə olduğunu tanımayacağız. Və yanda isə, yanda. Belə cırfı şokoladı, lollipop, beçeniyə və belə bir keks var. Keks var. Mavi altta tonda bir nakışlar. İki də belədir. İçi də belə formadadır. İçində deməli əlimizi aha buradan salacağıq. Buradan da tapmağa çalışacağıq. İndi isə mən maddəni, yeməli və ya əşyanı götürüm. Bursa əşyamızı və ya yeməyimizi götürdüm. Belə əlində olacaq. Gəl. Yarısını. Hə, dostlar, sən görmürsən və əlvi sal. Baxma, hə. Əlvi sal. Tapmağa çalış. Yox, həşərat sat deyil. Almalı. Adam bilmiyor. Limon. Düz. Ay. Dostlar getirdim. Elimdeki şey. Ben görmeyeyim. Elimi sağda. Ha, içerisine salardı. Yüzafara. Yumurta. Çok asam dedi. Dostlar, qutumuzu bir də sizə göstərmək istəyirəm. Bu öz əlimizin əməyidir. Özümüz düzəltmişik bu qutunu. Məncə çox gözəl alınıb. Önü də belədir. Gördüyünüz kimi buradan açıb əlimizi salırıq içəri. Yanındakı belədir. Əlbi sala bilərsən. Baxma. Gözləri aşağı sal. Baxma. Baxma. İndi əlbi sal. Salıram. Gözlərin yuxarıda olsun. Başını yuxarı qaldır. Hə, indi sağ. Dostlar, gördüğünüz kimi bunu götürdüm. Heyvan deyil ama yeməli de değil. Bir dəqiqə dostlarımıza bir şey. Dostlar, belki bilmədiniz bu nədir ama yani yeməli şey değil ama yani çok asandı. Deməli, əlbi sal. Şampun. Ne şampunu da? Qalf şampunu. Düzdür. Necə asan tapırsan. Salıram əlimi. Sağ. Əli yönləndim. Biraz qabağa verin. Yox. Əl burada. Ay. Test. Dostlar, mən çoxsunu bildim, amma bacım isə azını bildi. Yəni mən bu oyuna qalib oldum. Məncə maraqlı idi. Bu cür oyunların davamını istəyirsinizsə, like etməyi unutmayın. Şərhlər bölməsində yaza bilərsiniz və kanalımıza da mütləq abunə olun. Yaxında artıq 80 neçə abunəmiz var. Çox gözəldir bu. Bu zamanlarda artıq 100 abunə olanda o dediyimiz kaçış gələcək. Yəni 2 dənə kaçış deyəndə evdən kaçışda.
kilidli otağdan kaçır, bir deki karavukadan, karavuka evden, balacadan kaçır. Sağ olun, salamat kal.